Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xızıda qadın öz qayını tərəfindən qətlə yetirilib. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Quba Regional Qrupundan Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib ki, hadisə bugün saat 17:00 radələrində rayonun Giləzi qəsəbəsində baş verib. Belə ki, qəsəbə sakini Ləman Qurbanovanın ailə münaqişəsi zəminində qayını Talih Qurbanov tərəfindən boğularaq öldürülməsi barədə polisə məlumat daxil olub. Dərhal hadisə yerinə polis əməkdaşları gedib. Talih Qurbanov polis tərəfindən saxlanılıb. Əldə etdiyimiz məlumata görə Ləman Qurbanovanın həyat yoldaşı şəhid olub. Hadisə ilə bağlı Xızı rayon prokurorluğu məlumat yayıb. Bildirilib ki, mayın 13 saat 18 radələrində Xızı rayonu Giləzi qəsəbəsində yerləşən fərdi yaşayış evlərindən birində 1999-cu il təvəllüdlü Ləman Qurbanovanın ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla 1984-cü il təvəllüdlü Talih Qurbanovun qohumu Ləman Qurbanovanı boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edək ki, Ləman Qurbanova şəhid Salih Qurbanovun həyat yoldaşı olub. Salih Qurbanov 2020-ci ilin sentyabr-noyabr aylarında vətən müharibəsi zamanı Cəbrayıl, Xocavənd və Laçın istiqamətində gedən döyüşlərdə savaşıb. Prezident İlham Əliyevin sərəncamlarına əsasən Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Laçının azad olunmasına görə medali ilə təltif edilib.